Hər vaxtınız xeyir olsun. Axar TV-nin efirində Ankara'da baş verən terror haqqından danışacaq. Oktyabrın 23-də Türkiyənin paytaxtı Ankara'nın Qəhrəman Kazan bölgəsində Dövlət Aerokosmik Şirkəti TUSAŞ'ın binasında terror haqqı törədilib. Hadisə nəticəsində 5 nəfər şəhid olub, 22 nəfər yaralanıb. Hadisənin baş verməsinə, terror haqqının həyata keçirilməsinə səbəb kimi bir neçə amil göstərilir. Bunlardan ən əsas müzakirə ediləni isə Baxçalının Öcalanla bağlı açıqlamasıdır. Mövzu ilə bağlı qonağımız siyasi ekspert Asif Nərmanlıdır. Xoş gördük Asif bəy, hər vaxtınız xeyir olsun. Asif bəy, Dövlət Baxçalının Öcalanla bağlı məlum açıqlamasından sonra terror aktının baş verməsi müzakirə predmetinə çevrildi. Bir çox media orqanları bunu işıqlandırdı, şərhlər alındı. Ümumiyyətlə, maraqlıdır. Baxçalının açıqlamasından bir gün sonra terror aktının baş verməsi arasında bir əlaqə varmı? Baş verən proseslər göstərir ki, bu terror aktının arxasında PKK var. Bunu həm rəsmi açıqlamalarda qeyd edirlər, artıq Türkiyə tərəfi bunu elan edib. Həmçinin bu terrorun, törədilən terrorun üslubu da göstərir ki, bu PKK terror təşkilatının işidir, əlizidir. Dövlət Baxçalının açıqlamasından sonra artıq görünür ki, Türkiyə dövləti Kürd məsələsində yeni bir açılım başlamaq istəyir. Təbii ki, Dövlət Baxçalı bunu şəxsi fikir olaraq demir. Mənim fikrimcə bu Türkiyə dövlətinin mövqeyidir, yaxud da planıdır deyə düşünmək olar. Bunu məhz Dövlət Baxçalının açıqlaması da təsadüf edir, çünki Kürd, yəni PKK məsələsində, o cümlədən Öcalan məsələsində Türkiyədə ən əsas, ən sərt mövqeyə malik millətçi kəsimdir. Belə bir plan, yəni Öcalanla bağlı açıqlamanı Erdoğan və yaxud da hər hansı bir AKP üzvü versiydi, bu millətçi kəsimin sərt reaksiyasına səbəb olacaqdı. Nəticədə hazırda AKP və MHP ittifaqda olduğu üçün bu ittifaqın zədələnməsinə gətirib çıxara bilər. Biz terrorun səbəbinə və hədəfinə anlamaq üçün bu açıqlamanın ümumiyyətlə bu Öcalanla bağlı məsələni anlamaq lazımdır. Baxçalının açıqlamasından görünür ki, Öcalanın Türkiyə Böyük Millət Məclisinə gələrək PKK-nın bitdiyini elan etməsini təklif edir və əvəzində müəyyən bir o əf məsələsini, əf sənzəmi yararlanmaq məsələsini gündəməyə atır. Yəni, bu ümumiyyətlə PKK terror təşkilatına qarşı olan mübarizənin bir hissəsidir. Çünki Türkiyə tərəfi, Türkiyə dövləti PKK terror təşkilatının hərbi baxımından demək olar ki, sıradan çıxardı. Yəni, artıq əvvəlki qədər həm sərhədlərdə, həm daxildə təhlükə yarada bilmirlər. O cümlədən terror təşkilatına PKK-ya qoşulanların sayı da kifayət qədər azalıb. Amma nə qədər praktiki müstəvidə belə bir atlamaq üçün, belə bir nəticə əldə etsələr də PKK ideologiyası siyasi müstəvidə davam edir. Biz bunu əvvəllər keçmiş HDP-də gördük. Yəni HDP partiyası Kürd elektoratına xitab edir, amma ideoloji və bir çox siyasi məsələlərdə sırf qəndillə, yəni PKK terror təşkilatının rəhbərinə olduğu qəndillə əlaqələrdir. Görünür, Türkiyə dövləti Öcalan və Dem Parti üzərindən PKK ideologiyasını Türkiyə siyasətindən çıxarmaq istəyir. Yəni, əgər təsəvvür etsək ki, Öcalan belə bu təşkilə razılaşarsa, o zaman qəndil, yəni qəndil deyil, amma PKK-nın rəhbərliyi artıq siyasi müstəviyyə təsir etmək imkanları sıfırlanacaq. Və o cümlədən Kürd məsələsi var ki, hansı ki, Kürd elektorat daha çox Dem Partiyanı dəstəkləyir. Yəni, onların da qəndillə arasındakı məsafələ qoyula bilər. Yəni, fikrimcə, bu Kürd açılımı deyilən bir məsələ var ki, əvvəldən gündəmə gətirilib. Bu, onun yeni mərhələdə davam etdirilməsidir. Öcalan buna razılaşarsa və Dem Parti üzərindən belə bir gediş baş tutarsa, o cümlədən həm PKK, yəni qəndilləkilər, o cümlədən Türkiyə daxilində hələ də o qəndillə əlaqəsi olan siyasi düşüncə qrupları var ki, onların Kürd elektoratına xitab etməsi zəifləyəcək. Amma kimin marağına uyğun deyil? Birinci qəndilin marağına uyğun deyil. O cümlədən PKK üzərindən Türkiyəyə qarşı nə qədər siyasət qurmuş, onu təsirli çağırışma istifadə etmiş həm ölkələr, həm qruplar, həm qlobal güclər də deyə bilərik. Onların marağında deyil. Və görünür, Baxçalının açılmasından bir gün sonra belə bir terror aktının törədilməsi həm də xəbərdarlıq edir ki, yəni qəndil, həmçinin qəndilin arxasına dayanan güclər bu proseslə razılaşmayacaq. Bu hadisədə diqqət çəkən daha bir məqam var. O da terrorun baş verdiyi gün Erdoğanın Kazanda BRICS sammitindəki iştirakı idi. Ümumiyyətlə, BRICS qərbə qarşı alternativ cəbhələrdən biri hesab olunur. Türkiyənin bu cəbhədə yer almasını istəməyənlərin terror aktının törədilməsində nə dərəcədə rolu ola bilər? Hazırda dünyada baş verən proseslərə baxmaq lazımdır. Qısa olaraq qeyd edim ki, hazırda BRICS əvvəldən fəaliyyət göstərən təşkilat olsa da, hazırda
qəlbə qarşı alternativ gücün, yəni çox qütblü dünya sistemindən bəhs olan çox qütblü dünya sistemində əsas qütblərdən biri ola bilər qərb cəhbəsinə qarşı. Və burada özündə Çini, Rusiyanı, Hindistan kimi bu ölkələri birləşdirən bir təşkilatdır. Və Kazan sammiti əslində həm də BRICS-in yeni bir alternativ cümlətəyə çıxması, yəni həm Amerika, həm Avropa İttifaqına qarşı yeni bir alternativ güc kimi ortaya çıxmasının başlanğıcı kimi ola bilər, belə bir düşüncələr var, gözləntilər də var. Həm bu prosesdə Türkiyənin bu BRICS sammitdə iştirakı, həm də BRICS-də üzv olmaq istəyi təbii ki, ilk öncə qəlbim marağında deyil. Çünki hazırda iki cəhbə düşünsə dünyada, Türkiyə bu iki cəhbə arasında güc balansını qoruyan bir ölkədir. Yəni, hər iki cəhbə təbii ki, Türkiyənin öz yanında olmağını istəyir, amma Türkiyə hansı cəhbəyə doğru bir addım atırsa, bu tərəzinin həmin gözün ağırlıq, daha çox ağırlaşdırır. Son prosesi göstərir ki, Türkiyə daha çox, yəni daha müstəqil siyasət yürüdərək yeni bir dünya, artıq BRICS, yəni onun ətrafında birləşən ölkələr yeni bir dünya, yeni bir siyasi proses, siyasi nizam qurmağa çalışırlar. Bu nizama doğru müəyyən bir addımlar atır. Təbii ki, Türkiyə burada öz maraqlarını, NATO ölkəsi olmağına baxmayaraq, yəni öz müstəqil siyasətini, öz milli maraqlarını düşünür. Erdoğan məhz həmin sammitdə, yəni Türkiyənin üzvlüyü, BRICS üzvlüyü müzakirə edildiyi sammitdə iştirakı vaxt paytaxt Ankara'da belə bir terror hücumu, hesab edirəm ki, yəni, bu təbii ki, rəsmi Ankara'ya verilən mesaj idi. Yəni, bu prosesdə Türkiyənin siyasətini korrektlə etməlidir və yaxud da ki, öz NATO xəttindən də belə deyək, yayınmamalıdır. Belə bir mesaj da mesaj xəttində daşıya bilər. Amma hesab edirəm ki, belə bir mesaj xəttində olsa belə, yəni bütün bu proseslər bir-birinə ayrı məsələ deyil. Yəni, Bahçalının açılaması, yəni Öcalan üzərindən PKK qarşı olan bir gediş, bunun həm Türkiyə daxilində, həm PKK üzərindən Türkiyə qarşı PKK-nı istifadə edən güclərin maraqları kontekstinə baxdıqda, o cümlədən Türkiyənin birik satılmaya baxdıqda. Yəni, bütün bunların hamısı bir prosesin tərkib hissəsidir. Belə bir terror aktının törədilməsi bir daş atara bir neçə mesaj verməyən xarakteri daşıya bilər. Təşəkkür edirik Yasif bəy, studiyamızın qonağı olduğunuz və suallarımızı cavablandırdığınız üçün. Patlama daha oldu. Mövzu ilə bağlı terror və təhlükəsizlik üzrə Türkiyəli ekspert Abdullah Ağar da münasibət bildirib, o terror aktının meydana gəlməsində rolu olan 6 məqama. Öncəlikli olaraq mühakimə edilməsi gərəkən son dərəcə önəmli başlıqlar var. Bunlardan birincisi Türkiyənin savunma sənayində gəlmiş olduğu nokta və üretməyə başladığı bağımsızlık səviyyəsinin tam bağımsızlığa doğru yürüməkdə olması. Yani ihtiyaç duyduğu savaş uçaklarına, hava savunma ve hava taarruz füzesi sistemlerini, bir diğer tarafıyla insansız hava araçlarını ve öte tarafıyla da helikopterlerini ve uzay sanayini bu tesislerde geliştiriyor olması ve bundan duyulan büyük rahatsızlık. Kimler arasında? Özellikle rakipleri arasında ve Türkiye'nin jeopolitik bir bağımlılık, stratejik bir bağımlılık üretmesi İhtirasını devam ettirenler arasında. İkinci yaklaşım da şu. Özellikle Orta Doğu'da büyük bir gerilim var, büyük bir istikrarsızlık var. Bu istikrarsızlığa bir şekilde Türkiye'yi dahil etmeye çalıştıklarını görüyor ve gözlemliyoruz. Bir diğer tarafıyla Türkiye şu halde dahi hem doğrudan hem de dolaylı yoldan etkileniyor. Hem de bir şekilde süreçleri etkiliyor. Ve bununla birlikte büyük bir gerginlik var. Üçüncü olasılık bir inisiyatif geliştirmeye çalışıldığı gözüküyor. Özellikle hani medyadan takip ediyoruz. İşte terörist başı Öcalan'ın Kandil'de görüştürüldüğü veya işte YPG PKK'nın Suriye ayağıyla görüştürüldüğüne dair bir takım iddiaları gördük, okuduk. Şimdi daha sonrasında da işte Sayın Bahçeli'nin yapmış olduğu bir takım jestler ve bununla beraber yapmış olduğu bazı açıklamalar var. Bu inisiyatifin geliştirilmesiyle ilgili geçmiş zamanda yaşanan benzer inisiyatiflere bakarak birilerinin bu süreçlerden rahatsız olma ihtimali son derece yüksek. Yani terörden güç üretenler, etki üretenler, Türkiye üzerinde bir baskı üretenler bu şekilde kurdukları düzenin devamına dair bir arayış çerçevesinde
böyle bir eylemi organize etmiş olabilirler mi? Bu da mümkün. Bir diğer başlık da biraz ütopik gözükebilir, sansasyonel gözükebilir ama bence son derece önemli ve son derece dikkat çekici ve şüphe uyandırıcı. Tataristan'ın başkenti Kazan'da bir toplantıya gitmişken Türkiye, Ankara'da Türkiye'nin başkentinin ilçesi Kazan'da, kahraman Kazan'da aynı gün, aynı saatlerde, hatta aynı anlarda bir terör saldırısı gerçekleştirdi. İlk defa bir NATO üyesi ülke, Rusya'nın ve Çin'in başat unsur olduğu bir jeopolitik organizasyona katılmaya dair bir inisiyatif üretiyor. Şimdi yabancı medyayı okuduğumuz zaman şu an en çok tartışılır. Yani BRICS toplantısının yapılacağı, Türkiye'nin ortaya katılacağı gözükten beri en çok tartışıkları, Türkiye'yi en çok eleştirdikleri, Türkiye'ye karşı en büyük ithamlarda bulundukları temel başlık bu. Jeopolitik turbülansın olduğu bir evrede Türkiye'nin, devletinin, karar vericilerin kararlarını manipüle etmeye yönelik böyle bir terör saldırısıyla karşı karşıya kalınabilir mi? Bir olasılık olarak göz önünde bulundurulmasının son derece önemli olduğunu düşünüyorum. Aynı gün Putin'le Erdoğan, Türkiye ile Rusya son derece önemli konuları konuşacakları bir masanın etrafında toplanıyorlar. Ama bir terör saldırısı gerçekleşiyor ve stratejik akıl başka bir tarafa doğru kayıyor. Yani en üst seviyede yapılan bir toplantının son derece önemli gündem başlıkları varken bir terör saldırısı oluyor ve artık herkes bunu konuşmaya başlıyor. Erdoğan bir açıklama yapıyor. Yapılan son derece önemli başlıklarla ilgili değil, terör saldırısıyla ilgili bir açıklama yapıyor. Yapmak zorunda kalıyor. Stratejik akıl dağıtma. Stratejik dikkati başka taraflara çevirme. Böyle bir amaç güdüyor olabilir mi? Bu başlık da aklıma geliyor. Bugünlük bu qədər. Studiyada mən idim Aytac Araz. Növbəti gündə mövzuların müzakirəsi üçün gələn buraxılışlarda görüşənədək.